Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti 2 Airbus A340-500 sərnişin təyyarəsi alıb. Təyyarələrə ilk öncə Prezident İlham Əliyev baxıb. Maksimal sürəti saatda 890 km olan bu hava gəmiləri birbaşa 15742 km məsafə qət edə bilir. Bu da öz növbəsində uzaq məsafəli uçuşları daha səmərəli həyata keçirməyə imkan yaradır. Airbus A340-500 təyyarələrindən bu gün dünyanın ən nüfuzlu aviaşirkətləri istifadə edir. 237 yerlik avialayner sərnişinin rahatlığını təmin və uçuşları maraqlı təşkil etmək üçün bütün zəruri avadanlıqla təchiz olunub. Azal aviaparkın daha da müasirləşdirilməsi istiqamətində gələcəkdə də fəaliyyəti davam etdirəcək. Prezident İlham Əliyev Heydər Əliyev Beynəlxalq Aeroportunda inşa olunan yeni aerovağzal kompleksi ilə tanış olub. Yeni kompleksin ümumi sahəsi 65 min kvadrat metrdə. Burada 24 lift, 30 eskalator, 37 xüsusi X-ray aparatı quraşdırılacaq. Yeni kompleksdə sərnişinlərin və işçilərin rahatlığını təmin etmək üçün bütün zəruri tədbirlər reallaşdırılacaq. Kompleksdə sərnişinlərin qeydiyyatı üçün 41, pasport nəzarəti üçün isə 62 köşk qoyulacaq. Müasir standartlara cavab verəcək aerovağzal kompleksi ildə 3 milyon sərnişinə xidmət göstərmək gücündədir. Üçbucaq formasında inşa ediləcək 4 mərtəbəli yeni aerovağzal binası istifadəyə verildikdən sonra buradan beynəlxalq reyslər yerinə yetiriləcək. Mövcud terminal vasitəsilə yeni aviareyslər həyata keçiriləcək. Burada beynəlxalq aviasiyada istifadə olunan ən son elmi texniki yeniliklər tətbiq ediləcək. Aerovağzal binasının ərazisində eyni vaxtda 13 təyyarəni qəbul edə biləcək teleskopik pilləkən quraşdırılacaq. Prezident İlham Əliyev bütün görülən işlərlə tanış olub və tapşırıqlarını verib.